Axşamınız xeyir, hörmətli tamaşaçılar. Efirdə Xəzərin xəbər vaxtıdır. Studiyada xanım Yadigarlı işləyir. Xəbərin təfərrüatlı ünvanından qarşınızdayıq. Bugün ölkəmiz üçün tarixi günlərdən biridir. Azərbaycan xalqı 6-cı çağırış Milli Məclisdə təmsil olunacaq şəxsləri seçir. Bugün səhər saatlarından əməkdaşlarımız məntəqələrdə olub, seçkinin gedişi ilə bağlı məlumat toplayıblar. Buraxılışımız boyunca əldə etdiyimiz məlumatları sizə təqdim edəcəyik. Səs vermə prosesinin başladığı ilk dəqiqələrdən Bakı şəhərinin 29 saylı Səbai seçki dairəsinin 6 nömrəli orta məktəbdə yerləşən 6 saylı seçki məntəqəsində canlanma müşahidə olunub. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri səs vermək üçün seçki prosesinin məntəqələrinə gəliblər. Prezident İlham Əliyev səs vermə otağına daxil olub, seçki bültenini alaraq kabinəyə keçib və sonra bülteni qutuya salıb. Sonra birinci xanım Mehriban Əliyeva və ailə üzvləri səs veriblər. Hörmətli tamaşaçılar, parlament seçkiləri 125 dairəni əhatə edir və səs vermə 5573 məntəqədə aparılıb. Milli Məclisdə 125 deputat mandatı uğrunda 1314 namizəd mübarizə aparıb. Deputatlığa namizədlərin 79% kişi, 21% qadındır. Əməkdaşlarımız səs vermə prosesi başlayandan başa çatana dək paytaxt və bölgələrdə yerləşən müxtəlif məntəqələrdə olublar. Bəzi dairələrdə seçici fəallığı müşahidə olunub. Seçki prosesi saat 19:00-da başa çatıb. Hazırda məntəqələrdə səslər sayılır və adəti üzrə göndərilir. Bir qədər əvvəl parlament seçkiləri ilə bağlı xarici exit poll təşkilatlarının nəticələri açıqlanıb. Əməkdaşımız Elmar Həbibli nəticələrin elan edildiyi mətbuat konfransını izləyir. İndi ona bağlanırıq. Elmar, axşamınız xeyir. Hər vaxtın xeyir xanım, səni və bütün izləyicilərimizi salamlayıram. Bəli, sənin də vurguladığın kimi biz hal-hazırda Mərkəzi Seçki Komissiyasının müstəqil media mərkəzindəyik. Belə ki, bu mərkəz məhz seçki müddətində mətbuat konfranslarının keçirilməsi üçün nəzərdə tutulmuşdu, bu işi icra edirdi və biz hal-hazırda biraz bundan öncə burada Azərbaycanda keçirilən növbədənkənar parlament seçkilərində exit poll həyata keçirən iki beynəlxalq şirkətin exit poll-la bağlı nəticələrini elan etdilər. Biz həmin mətbuat konfransında iştirak etdik. Belə ki, Amerika Birləşmiş Ştatlarının AGF Bəli. Xanım, belə ki, Amerika Birləşmiş Ştatlarının AGF and Associated Inc. şirkəti və onun yerli tərəfdaşı vətəndaşların əmək hüquqlarının müdafiəsi liqası exit poll-la bağlı ilkin nəticələri elan etdi. Şirkətin vice-prezidenti George Burn Brown'un verdiyi məlumata görə onlar Azərbaycanın müxtəlif bölgələrində yerləşən 1053 məntəqədə sorğu həyata keçiriblər və hər bir məntəqədə şirkətin iki əməkdaşı vətəndaşlardan sorğuları alıb. Bu isə o deməkdir ki, 1053 məntəqənin hər birində 640-650 seçicinin fikri öyrənilib və exit poll-un elan etdiyi nəticələrə əsasən növbədənkənar parlament seçkilərində yeni Azərbaycan partiyasının irəli sürdüyü namizədlərdən 69 nəfər qalib olaraq ayrılıb. Eyni zamanda digər bir rəqəmə əsasən isə 41 nəfər bir tərəf də bu seçkilərdə qalib ola bilib.
Bundan sonra digər partiyalar gəlir. Bunun ardınca izləyən partiya isə, yəni ən çox qalib olan partiya isə Vətəndaş Həmrəyliyi Partiyası. Bunların ardınca üçüncü yerdə gəlir və üç namizədləri qalib olub və bundan sonra Demokratik İslahatlar Partiyası bir nəfər qalib olub, Böyük Qurtuluş Partiyasının bir namizədi qalib olub, Bütöv Azərbaycan Xalq Cəhbəsi Partiyasının bir namizədi qalib olub, Azərbaycanın Demokratik Marifçilik Partiyasının bir nəfər namizədi qalib olub, Vəhdət Partiyasının bir nəfər namizədi qalib olub və Vətəndaş Birliyi Partiyasının da bir nəfər namizədi qalib olub. Elmar, bu göstəricilərin dəqiqliyi nə qədərdir? Bax, bununla bağlı hər hansı bir məlumat verilibmi? Bəli, onu xüsusilə vurgulamaq istəyirəm, izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, mənim hal-hazırda elan etdiyim, yəni exit poll-un nəticələrinə əsasən bizə verilən bu nəticələr rəsmi rəqəmlər deyil. Bu rəqəmlərdə dəyişiklik ola bilər. Təbii olaraq rəsmi göstəriciləri Mərkəzi Seçki Komissiyası elan eləyəcək. Amma exit poll-u həyata keçirən şirkətin vitse-prezidentinin bizə verdiyi məlumata görə bu rəqəmlərdə səhvlik ehtimalı 3,6%, 3,9% civarındadır. Elmar, daha bir sualım olacaq sizə. Bəs Fransanın Opinionway şirkətinin açıqladığı rəqəmlər nədən ibarətdir? Bu barədə hansı məlumatı verə bilərsiniz? Bəli, xanım, sənin də vurguladığın kimi Fransanın Opinionway Sosial Tədqiqatlar İnstitutu, eyni zamanda onun yerli tərəfdaşı da vardı ki, bu İnsan Hüquqları 21-ci əsr Azərbaycan fonduydu. Onlar da bu seçkidə exit poll həyata keçiriblər. Həmin şirkətin direktorunun verdiyi məlumata görə, Fransaya məxsus şirkətin direktorunun verdiyi məlumata görə, onlar da həm şəhərdə, həm də bölgələrdə, məntəqələrdə sorğular həyata keçiriblər və onlar 10,119 nəfərdən sorğu ala biliblər. Ümumi gəldikləri, onların gəldiyi qənaətə görə isə Azərbaycanda bu seçkilərdə seçici fəallığı 55,60%-dir. Bununla yanaşı onlar ilkin 118 nəfərin də adını açıqlayıblar ki, biz növbəti buraxılışlarımızda bunları da izləyicilərin diqqətinə çatdırmağa çalışacaq. Təşəkkür edirəm Elmar, minnətdaram sizə ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, bu xarici exit poll təşkilatlarının nəticələrini bizə açıqlayan əməkdaşımız Elmar Həbibli idi və növbəti saatlarda, daha dəqiq saat 23:00-da biz daha ətraflı məlumatı sizə təqdim edəcəyik və buraxılışımız boyunca bir neçə canlı bağlantımız da olacaq. Mərkəz Seçki Komissiyasına bağlanacağıq və bu barədə də sizə ətraflı məlumat verəcəyik. İndi isə paytaxt Bakı ilə yanaşı bölgələrdə də seçkidə aktivlik müşahidə edilib. Gecədən havanın kəskin dəyişməsi, qar yağmasına baxmayaraq zəruri tədbirlər görülüb, məntəqələrə gedən yollar təmizlənib, vətəndaşlar məntəqələrə gələrək səs vermə hüquqlarından istifadə ediblər. Bölgələrdə də seçki aktivliyi müşahidə edilib. Şəki rayonuna 30-40 cm qar yağmasına baxmayaraq, seçki məntəqələri saat 8:00-da qapılarını seçicilərin üzünə açıb. Azərbaycan Respublikası Milli Məclisində seçkilər üzrə Şəki şəhər 113 salı seçki dairəsinin 8 salı seçki məntəqəsində Milli Məclisində seçkiləri açıq elan edirəm. Bu rayonda 3 dairə üzrə 115 məntəqə fəaliyyət göstərir. Məntəqələr yeni nəsil şəxsiyyət vəsiqələrini oxumaq üçün avadanlıqlarla təchiz olunub. Hər şey normaldır, normal səs verirdim, heç bir maneçəlik yoxdur, əladır. Gəncədə də səhər 8-dən etibarən səs vermə prosesinə start verilib. Gecədən qar yağmasına baxmayaraq, bütün zəruri tədbirlər görülüb, məntəqələrə gedən yollar təmizlənib. Səhər saat 8-dən etibarən səs vermə prosesinə start verildi. Ölkənin hər yerində olduğu kimi 38 salı Gəncə 2-ci seçki dairəsinin 13 salı məntəqəsində də seçki qutuları möhürləndi və artıq səs vermə prosesi başlayıb. 4 dairə seçki komissiyası üzrə ümumilikdə 111 məntəqə fəaliyyət göstərir. Seçki məntəqələrindən 4-ü qapalıdır, 40 məntəqədə web kamera quraşdırılıb. Gəncə üzrə səs vermə hüququ olan vətəndaşların sayı 151,450 nəfərdir. Seçkilərlə əlaqədar olaraq seçkilər üçün hər bir şərait yaradılmışdır. Artıq səs vermə prosesi başlayıb, seçicilər gəlib istədiyi namizədə sərbəst, azad formada öz səsini verirlər.
Sumqayıt şəhərində fəaliyyət göstərən 4 dairə üzrə ümumilikdə 171126 nəfər seçici qeydiyyatdan keçib. Şəhər ərazisində 134 məntəqə fəaliyyət göstərir, 38 məntəqədə isə web kameralar quraşdırılıb. Seçki prosesini isə yerli və xarici müşahidəçilər izləyir. Yox, mənə heç bir təsir, heç bir təzik, heç nə olmadı. Hər şey əla, hər şey yaxşı. Millət, cəmaat gəlir, çox aktivdir də, soyuğa, küləyə baxmayaraq. Seçkilər aktivdir, gəlib səslərin verirlər. Siz onlardan biriniz? Bəli. Hər yerdə olduğu kimi saat 8:00 radələrində Salyan rayonunda da parlament seçkisinə start verilib. Rayonda gün boyu seçicilərin fəallığı müşahidə edilib. Hava şəraitinin belə olmasına baxmayaraq, öz xoşumla seçkiyə gəlmişəm. İstədiyim namizədə səs vermişəm. Heç bir mani olmayıb, deputat xalqının elçisidir. Hər kəs seçilirsə, İşi uğurlu olsun. Qarlı hava şəraitinə baxmayaraq parlament seçkiləri Neftçala rayonunda da seçicilərin aktivliyi ilə seçilib. Mən bu yolda uğurlar arzulayıram bütün deputatlığa namizədlərə. Seçki bir gün çox şəffaf keçir. Mən müşahidə edirəm, sözün həqiqi mənasında çox gözəl keçir. Seçki məntəqələrində 3 nəfər beynəlxalq, müxtəlif partiyalardan olan 665 nəfər isə yerli müşahidəçi kimi seçkilərin gedişini izləyib. Zaqatala və Balakən rayonlarında da aktivliyi müşahidə olunub. Gəldim, öz səsimi verdim, heç bir təzyiqlə rastlaşmadım, heç kim də bu məsələdə mənə təzyiq edə bilməz. İstədiyim namidə də səsimi verdim, indi də arxayın gedirəm evə. Ağcabədi rayonunda da parlament seçkiləri uğurla keçirilib. Ağcabədili seçicilər məntəqələrə gələrək öz səs vermə hüquqlarından istifadə ediblər. Havaların soyuq olmasına baxmayaraq, böyük bir qələbəlik var, amma öz sevimli deputatını seçmək istəyir. Və məntəqədə bildirim ki, 1315 nəfər bu gün səs verəcəkdir və hər şey öz qaydasının təlimatı uğruna alaraq aparılır. 156 nəfər gənc ilk dəfə olaraq seçki hüququndan istifadə edir. 5 nəfər seçicinin isə yaşı 100-dən yuxarıdır. Lənkəranda isə səs vermənin şəffaf və demokratik keçirilməsi üçün bütün məntəqələrdə lazımi şərait yaradılıb. Saat 8-dən start vermişik, havanın bilə soyuq, qarlı olmasına baxmayaraq, seçicilər çox gəlirlər. Seçki məntəqələrin bütün hər şey öz qaydasındadır. Müşahidəçilər və seçki komissiyanın üzvləri də hamısı burada iştirak edirlər. Qeyd edək ki, Lənkəran üzrə ümumilikdə 148295 nəfər seçici səs vermə hüququna malikdir. İndi ən son məlumatları əldə etmək üçün Mərkəzi Seçki Komissiyasına bağlanırıq. Əməkdaşımız Vamiq Nəsirov bizimlə birbaşa bağlantıdadır. Vamiq, axşamınız xeyir, sizi eşidirik. Bu saata olan məlumatlar nədən ibarətdir? Hər vaxtın xeyir olsun xanım, hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. Bəli, Azərbaycan çox tarixi bir günü və tarixi bir hadisəni geridə qoymaq üzrədir. Bəli, Azərbaycanda növbədən kənar parlament seçkiləri, 6-cı çağırış parlament seçkiləri artıq baş tutdu deyə bilərik. Çünki səhər saatlarından açılan məntəqələrdə artıq səs vermə prosesi başa çatıb. Səs vermə prosesi bildiyiniz kimi saat 19:00-da başa çatdı və bizim hal-hazırda 19-a olan məlumatlar Mərkəzi Seçki Komissiyası tərəfindən hazırlanır. Son rəqəmlər yəqin ki, yaxın dəqiqələrdə açıqlanacaq bu seçici aktivliyi ilə bağlı. Amma saat 17-yə olan məlumatı mən sizin diqqətinizə çatdırmaq istəyirəm ki, saat 17-yə olan məlumata görə ümumi respublika üzrə 44,84%, yəni təxminən 45% seçici aktivliyi müşahidə olunub. Amma bu, yenə qeyd etmək istəyirəm ki, saat 17-yə olan məlumatı və təbii ki, ondan sonra 2 saat boyunca hələ səs vermə davam edib və təbii ki, bu rəqəmlər artacağı istisna deyil. Ən aktiv dairələrə gəldikdə isə burada xüsusi diqqət çəkir Naxçıvan Muxtar Respublikası ərazisində yerləşən seçki dairələri ki, orada seçici aktivliyi 50%-dən yüksəkdir. Hətta bir saylı Şərur Sədərək seçki dairəsində 60%-i də ötmüşdür saat 17-yə olan rəqəmə görə. Respublika ərazisində isə daha çox Qəbələ Xaçmaz ərazisində düşən seçki dairələrində yüksək seçici aktivliyi müşahidə olunurdu ki, burada da 50%-dən artıq seçicilər öz səs vermə hüququndan istifadə etmişdi. Xanım, yanımda mənim qonağım var. Mərkəz Seçki Komissiyasının üzvü Qabil Orucov qonağımızdır və biz onunla bərabər bugün ərzində olan səs vermə prosesini dəyərləndirəcəyik və suallarımıza ətraflı cavab alacaq. Qabil, axşamınız xeyir olsun. Başlayaq ondan ki,
seçki prosesini, bu səs vermə gününü necə qiymətləndirirsiniz? Hansı axarda keçdi və seçici aktivliyi ilə bağlı fikirlərinizi öyrənmək istəyirəm? Ümumiyyətlə məlumdur ki, seçki prosesi öncəsi Mərkəzi Seçki Komissiyası tərəfindən seçkilərin hazırlanıb həyata keçirilməsi ilə bağlı bir çox mühüm tədbirlər reallaşdırılmışdır və bu tədbirlərin nəticəsi olaraq qeyd edə bilərik ki, seçki prosesi seçki qanunvericinin tələblərinə uyğun şəkildə həyata keçirilmişdir və həmçinin də sizin də qeyd etdiyiniz kimi seçki aktivliyi də tam qənaət edən, qani edən deməli səviyyədədir. İstər biz bundan əvvəlki seçki proseslərini götürsək, istərsə də beynəlxalq təcrübə baxımından ayrı-ayrı ölkələrin təcrübəsini götürsək, hesab edirəm ki, tam deməli hazır ki, seçki fəallığı qani edən səviyyədədir. Qabiləm, gün ərzində seçkilər informasiya mərkəzində, eləcə də belə deyək də MSK-da qaynar xətt fəaliyyət göstərirdi və təbii ki, bu qaynar xəttdə də müraciətlər daxil oldu. Öyrənmək istərdik ki, bu müraciətlər əsasən hansı səbkidə idi və konkret qanun pozuntusundan bağlı iddiaların əks olunduğu müraciətlər daxil oldu mu? Biz Mərkəzi Seçki Komissiyası olaraq seçkilərin hazırlanıb həyata keçirilməsinə deməli məsul olan bir orqan kimi təbii ki, bu seçki prosesində həmin o siz dediyiniz qaynar xətt xidmətini tətbiq edirik və bu da təbii ki, bizim istər seçicilərimizin, istərsə də passiv seçki hüquqlu subyektlərinin, yəni namizədlərin və digər namizədlərə münasibətdə seçki subyektlərinin belə deyək ki, seçki qanunvericinin tələbləri baxımından məlumatlandırılması, seçki qanunvericinin tələblərinin izah olunması baxımından çox belə deyək ki, yararlı bir metoddur, vasitədir. Və təbii ki, gün ərzində həmin qaynar xətt vasitəsilə həmin seçki subyektlərinə deməli xidmətlər göstərilmişdir və onları narahat edən, onları deməli düşündürən suallara seçki qanunvericinin tələblərinə uyğun olaraq cavablar verilmişdir. Hansı səbkidə idi əsasən müraciətlər? Müraciətlər əsas etibarilə bir çox hallarda seçki qanunvericinin tələblərinin izah edilməsi ilə bağlı deməli müraciətlər idi və bizim mütəxəssislər tərəfindən də həmin deməli vasitə ilə bu deməli fəaliyyətlər həyata keçirildi. Xanım, sizin studiyadan sualınız varsa, buyurun, Qabil müəllimə suallarınızı yönləndirin. Bəli, Vamiq, bir sualım olacaq qonağınıza. Sosial şəbəkələrdə qanun pozuntusu iddia olunduğu deyilən görüntülər yayılıb. Bununla bağlı hər hansı bir tədbir görülür mü, araşdırma aparılır mı? Sualım bundan ibarətdir. Qanunəm, sual bundan ibarətdir ki, sosial şəbəkələrdə qanun pozuntusunun iddia olunduğu müəyyən görüntülər yerləşdirilib və bunun ətrafında geniş müzakirələr aparılır. Bununla bağlı MSK-nın araşdırmaları nə yerdədir, araşdırma aparılır mı və ümumiyyətlə bu görüntülərlə bağlı hansı işlər görülür? Biz məlum olduğu kimi əvvəlki seçki proseslərində də sosial şəbəkələrə münasibətdə müəyyən fəaliyyətlər həyata keçirmişik və sosial şəbəkələr vasitəsilə paylaşılan həmin o paylaşımlara münasibətdə müəyyən araşdırmalar aparmışıq və müəyyən hüquqi nəticələr vermişik. Hal-hazır ki, seçki prosesində də sosial şəbəkələr vasitəsilə edilən paylaşımlara münasibətdə müəyyən deməli araşdırmalar aparılacaq və onlara seçki qanunvericinin tələblərinə uyğun olaraq hüquqi qiymət veriləcək. Yəni bu paylaşımlardan bağlı onsuz da nəzarətdə saxlanılır. Yəni hər hansı bir namizədin və yaxud da namizədin nümayəndəsinin müraciət etməsini gözləmədən bu araşdırmalar aparılır. Bəli, bu araşdırmalar deməli müstəqil şəkildə aparılır. Deməli Mərkəzi Seçki Komissiyası tərəfindən bir nəzarət mexanizmi həyata keçirilir və təbii ki, biz gün ərzində də tutaq ki, hər hansı bir paylaşımda müəyyən bir halın aradan qaldırılmasına zərurət ortaya çıxırdısa da buna dərhal biz müdaxilə edirdik və hesab edirəm ki, deməli sosial şəbəkələr vasitəsilə də paylaşılan həmin o paylaşımlara münasibətdə bu deməli istiqamət əsas götürüləcək. Problem son olaraq yaxın dəqiqələrdə aktivliklə bağlı yekun rəqəmlər açıqlanacaq. Bəs ümumiyyətlə seçkinin ilkin nəticələrlə bağlı mən bildiyim qədərlə proses davam edir. Bunun nə vaxta gözlənilir?
Bu yaxın vaxtlarda müəyyən məlumatlar veriləcək deməli kütləvi informasiya vasitələrinə və bu əvvəlki seçki proseslərində də tətbiq olunan həmin o təcrübəyə uyğun olaraq deməli geniş ictimaiyyətin diqqətinə çatdırılacaq. Təşəkkür edirəm. Çox sağ olun. Xanım, hələlik Mərkəz Seçki Komissiyasının Seçkilər İnformasiya Mərkəzindən bu qədər. Növbəti buraxılışımızda təbii ki, daha təfərrüatlı məlumatları təqdim edəcəyik. Vamiq, sizə və qonağınıza Qabil bəyə təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, bir daha nəzərinizə çatdırıq ki, bu Mərkəzi Seçki Komissiyasında olan əməkdaşımız Vamiq Nəsirov idi və ən son məlumatları bizim nəzərimizə çatdırırdı. Saat 23:00-da olan buraxılışımızda yenidən biz Vamiqə bağlanacağıq və ən son məlumatları sizə təqdim edəcəyik. İndi isə səsvermənin cəbhə bölgəsində necə keçdiyi barədə bir reportajımız var. Cəbhə bölgəsində də səsvermə prosesi fəal keçib, təmas xəttinə yaxın kəndlərdə məntəqələrə gələn sakinlər namizədlər veriblər. Cəbhə kəndlərində də seçki prosesi axarı ilə davam edib. Tovuzun düşməndən təmas xəttinə yaxın olan Ağdam kəndində parlament seçkilərində seçici aktivliyi müşahidə edilib. 7 namizədin millət vəkilliyi uğrunda mübarizə apardığı, 47.098 nəfər seçicisi olan 105 saylı Tovuz şəhər seçki dairəsinin 40 məntəqəsindən biri olan 21 saylı seçki məntəqəsində 900-ə yaxın seçici qeydə alınıb. Öz namizədimə səs verdim. Şəhər olsun cəmasımızı. Ümumiyyətlə, hər şey qaydasındadır, şəffaf. Hər şey qaydasındadır. 76 yaşım keçib, xeyrə yaşım var. Müharibə veteraniyam. Bax, bu kətdə yaşayıram, burada doğulmuşam. Hər şey də öz qaydasındadır. Məntəqənin 100 yaşdan yuxarı 1 və 8 nəfər ilk dəfə səs verən seçicisi var. Məntəqə və namizəd müşahidəçilərinin izləməsi ilə keçən seçkilər hər yerdə olduğu kimi şəffaf və qanuna uyğun şəkildə baş tutub. Səhər saatlarından buradayım, heç bir qanun pozuntusu yoxdur, hər şey şəffaf və sakit keçir. Hər hansı bir seçici narazılığı və yaxud da belə deyək, qanun pozuntusu qeydə alınmıyor? Xeyr, heç bir şey qeydə alınmıyor. Səhər saatlarından etibarən 97 saylı Goranboy Ağdam Tərtər Dairə Seçki Komissiyasının 18 saylı məntəqəsində Goranboy rayonunun Cəbhə kəndi olan Tapqaraqonlu kəndində də seçicilərin aktivliyi müşahidə olunur. Gördüyünüz kimi sərt hava şəraiti olmasına baxmayaraq insanlar seçkiyə gələrək öz layiqli namizədini dəstəkləyirlər. 97 saylı Goranboy Ağdam Tərtər Seçki Dairəsinin 18 saylı məntəqəsində isə 982 seçici qeydiyyatdadır. Havanın soyuq olmasına baxmayaraq, Tapqara Qoyunluda da yaşayan sakinlər axın-axın məntəqələrə gələrək səsvermədə iştirak ediblər. 9 fevral deputat seçkisinə gəlmişik. Hava şəraiti gördüyümüz kimi çox soyuqdur. Hava şəraitinin soyuq olmasına baxmayaraq, kənd cəmiyyətinin əhval-ruhiyyəsi çox yüksəkdir. Biz seçkilərdə demək olar ki, çox fəal iştirak edirik. 97 saylı Goranboy Ağdam Tərtər Seçki Dairəsindən 9 nəfər namizəd mübarizə aparıb. Hörmətli tamaşaçılar, xarici ölkələrin nümayəndə heyətləri bu dəqiqələrdə mətbuat konfransı keçirirlər. Parlament seçkiləri ilə bağlı əməkdaşımız Rüstəm İbadov hazırda həmin məkamdadır və bu haqda ondan məlumat alacaq. Axşamınız xeyir, Rüstəm. Hansı ölkələrin nümayəndə heyətləridir məlumat verən? Bu haqda sizdən ətraflı məlumat alaq. Hansı ölkələrdir seçkilərlə bağlı məlumat verən? Hər vaxtdan xeyir xanım, axşamınız xeyir, xeyir, hörmətli tamaşaçılar. Deməli, ümumiyyətlə onu qeyd eləməliyəm ki, Azərbaycanda parlament seçkilərinə həqiqətən də beynəlxalq müşahidəçilərin marağı çox yüksək səviyyədə olub. Elə bunun göstəricisidir ki, Azərbaycanda Milli Məclisə olan seçkiləri 58 ölkə və 59 beynəlxalq təşkilatın nümayəndələri izləyib. Onu da qeyd edim ki, seçki prosesi başa çatandan sonra Azərbaycana gələn dövlətlərin, ölkələrin nümayəndə heyətləri ard-arda öz mövqeylərini mediaya açıqlamağa başladılar və artıq bir neçə ölkənin nümayəndə heyətləri seçki ilə bağlı yekun rəylərini açıqlayıblar. Belə ki, indiyə qədər İsrail, Pakistan, Vyetnam və Belarus Respublikasının nümayəndə heyətləri seçki ilə bağlı öz mövqeylərini ortaya qoyublar və hal-hazırda bu dəqiqələrdə Fransa nümayəndə heyəti də seçki ilə bağlı nələri müşahidə ediblər, yəni daha çox seçki məntəqələrində nələrə rast gəliblər, onları açıqlayıblar və növbəti dəqiqələrdə isə Almaniya, Braziliya və eləcə də Birləşmiş Ştatların nümayəndə heyətləri də seçki ilə bağlı öz mövqeylərini açıqlayacaqlar. Ancaq
Onu qeyd edim ki, ölkələrin açıqladıqları mövqelərdə ortaq nöqtə bundan ibarətdir ki, seçkilər şəffaf keçib, seçkilərin keçirilməsində hansısa negativ hallara rast gəlməyiblər və seçicilər azad və rahat şəkildə arzu etdikləri namizədə səslərini veriblər və asanlıqla seçki məntəqələrini tərk ediblər. Rüstəm, mənim çatdıracaqlarım hələlik bunlardır xanım. Buyur söz səndə. Rüstəm, bir sualım olacaq. Nümayəndə heyətlərinin xüsusi olaraq vurğuladığı hər hansı bir məsələ var idi mi? Ən çox yerində bir sual idi xanım. Əlbəttə, bir çox ölkələrin nümayəndə heyətləri Azərbaycanda gördükləri seçki prosesi ilə bağlı müəyyən maraqlı məqamlara toxundular. Bunlardan ən diqqət çəkən məqamlardan biri, deməli, Vyetnamın Sosial Elmlər Akademiyasının rəhbəri olan Nikhem Vukai Azərbaycanda keçirilən seçkilərlə bağlı belə maraqlı bir məsələyə toxundu ki, ümumiyyətlə seçki prosesini canlı olaraq müşahidə kameralarından izlənməsi onlar üçün yaxşı mənada təəccübləndirən bir məqam idi və bundan əlavə eləcə də seçicilərin barmağına xüsusi mürəkkəblərin vurulması ki, onlar təkrar olaraq bir də səs verə bilməsinlər və bu məsələlərə diqqət çəkərək Nikhem Vukai bildirdi ki, bütün bunlardan da belə nəticəyə gəlinir ki, Azərbaycanda dövlət eləcə də seçkini keçirən qurum bu prosesin tam olaraq şəffaf şəkildə keçirilməsində maraqlıdır və görünən də odur ki, artıq onlar buna nail olublar. Buyur xanım, məndən hələlik bu qədər, söz səndə. Təşəkkür edirəm, hörmətli tamaşaçılar. Bir daha nəzərinizə çatdırım ki, bu xarici ölkələrin nümayəndə heyətlərinin keçirdiyi mətbuat konfransında olan əməkdaşımız Rüstəm İbadov idi və ən son məlumatı bizim diqqətimizə çatdırırdı. Biz isə davam edirik. Səs vermə prosesini çox sayda beynəlxalq müşahidəçi izləyib. Beynəlxalq müşahidəçilər ümumilikdə 58 ölkə və 59 beynəlxalq təşkilatı əhatə edir. Onların arasında ATƏT, Müstəqil Dövlətlər Birliyi, QUAM, Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı, eləcə də Amerika Birləşmiş Ştatları, Avropa ölkələrindən gələnlər də var. Beynəlxalq müşahidəçilər həm Bakıda, həm də bölgələrdə seçki prosesini izləyiblər və seçki ilə bağlı mediaya ilkin müşahidələrini açıqlayıblar. Müşahidə missiyamız Azərbaycan hökuməti tərəfindən dəvət olunub. Bu, ATƏT üzv ölkələrin prinsip və öhdəlikləri ilə bağlıdır. Seçki günündən öncə beynəlxalq müşahidə missiyasının üzvləri, Mərkəzi Seçki Komissiyası, vətəndaş cəmiyyətinin nümayəndələri, siyasi partiyalar və namizədlər ekspertlərlə görüşüb və məlumatlandırılıb. Bizim seçki ilə bağlı kifayət qədər məlumatımız var. Seçki günü ilə bağlı deyə bilərəm ki, beynəlxalq müşahidə missiyasının üzvü olan yüzlərlə müşahidəçimiz Bakıda, Gəncədə, Sumqayıtda və digər regionlarda öz müşahidələrini aparırlar. Müşahidələrimizi yekunlaşdırdıqdan sonra biz sabah əlimizdə olan məlumatlara əsasən mətbuat konfransı keçirəcəyik. Bu ana dək özüm bir neçə məntəqədə olmuşam. Onu deyə bilərəm ki, bizim üçün bütün prosesi rahat izləmək üçün bütün imkanlar yaradılıb. Mən özüm heç bir təzyiqlə qarşılaşmamışam. Biz bütün qeydlərimizi götürmüşük. We made all our commands in our documents and of course also as a leadership to support the country and also to Mən bilirəm ki, bu gün Azərbaycan xalqı üçün çox vacib gündür. Biz bu gün ölkəni dəstəkləmək və öhdəliyin bir hissəsi olan standartları və prosedurları qiymətləndirmək üçün buradayıq. Bu gün ATƏT və AŞPA nümayəndələri ilə birgə müşahidələr apardıq. Bildiyiniz kimi, biz həm də ölkəmizin parlamentləri kimi buradayıq. Biz Azərbaycan xalqını dəstəkləyir, sülh stabil və məhsuldar gün arzulayırıq. Biz 48 saylı Yevlax seçki dairəsinin 13 saylı məntəqəsində seçkiləri müşahidə etdik. Vətəndaşlar seçkilərdə aktiv iştirak edirlər. Seçkilər normativlərə, seçki məcəlləsinə uyğun olaraq şəffaf keçir. Biz səhər tezdən seçki məntəqələrinin açılışından başlayaraq beynəlxalq müşahidələr aparırıq. Seçki məntəqəsinə açılmamışdan öncə gəldik. Orada olan bütün prosedurları izlədik. Yerli müşahidəçilərlə tanış olduq və hazırda bütün seçki prosedurlarına əməl olunduğuna şahidlik edirik. Hava şəraitinə baxmayaraq, seçicilər seçki məntəqələrinə gedirlər və aktiv şəkildə iştirak edirlər. Hamı bayram əhval-ruhiyyəsindədir. Bugün bütün seçki prosesinin tamamilə Azərbaycan Respublikası qanunları çərçivəsində keçəcəyinə ümid edirik. İzbirateli
Seçkilər yüksək səviyyədə təşkil olunub. Çox sayda seçicinin səs verdiyini müşahidə edirik. Qeydlər aparırıq və hələ ki, heç bir pozuntu ilə rastlaşmamışıq. Biz seçki məntəqələri bağlanan anda da müşahidə aparacağıq. Şirvandan sonra Salyan və Neftçalada da müşahidə aparacağıq. Səhər saatlarından başlayaraq Şirvan seçki dairəsinin 5 məntəqəsində müşahidə aparmışıq. Seçkilər Azərbaycanın seçki qanunvericiliyinə uyğun aparılır. Seçicilər səs vermənin gizliliyi təmin edilməklə bülletinlərini alıb rahatlıqla öz səslərini verirlər. Ümid edirik ki, yeni parlament Azərbaycanın inkişafına daha çox töhfə verəcək. İndiyə qədər hansısa negativ hal aşkarlamamışıq. Mən bura Montenegro'dan gəlmişəm. Səhər saatlarından seçki məntəqələrini gəzirik. Səs vermə prosesi üçün lazım olan şərait yaradılıb. İnsanlar üçün məntəqəyə gələrək səs vermək çox asandır. İndiyədək hansısa bir neqativ halla rastlaşmamışam. Düşünürəm ki, seçki prosesi günün sonuna qədər bu pozitiv ab-havada davam edəcək. Bu seçkidə çoxlu müsbət mənzərələr müşahidə etdi. Mən çoxlu sayda seçki məntəqələrində oldum. Öncə onu qeyd edim ki, seçkiyə hazırlıq prosesi mükəmməl təşkil olunub və səs vermə keçirilən yerlərin seçimi uğurlu idi. Məni ən çox yaxşı mənada iki məsələ təəccübləndirdi. Birincisi o idi ki, yerli müşahidəçilərin sayı həddindən artıq çoxdur və onların 80%-ni qadınlar təşkil edir. İkincisi isə müşahidəçilər səs verənlərin təkcə sayını deyil, eyni zamanda konkret saat neçədə səs verdiklərini də qeyd ediblər. Bugün tərəfimizdən o 11 məntəqədə müşahidə aparıldı. Seçki prosesi çox şəffaf, demokratik şəkildə gedirdi. Biz necə ki, seçki administrasiyası komissiya üzvləri ilə söhbətimiz, hətta o cümlədən biz seçicilərlə belə təmas qurduq, onları dinlədik. Onlar da öz seçimlərini etməkdə azad olduqlarını və onlar üçün maksimum hər şəraiti yaradığını bildirdilər. Bakı və bölgələrdə bəzi şəxslər evlərində səs veriblər. Səs vermək üçün məntəqələrə əvvəlcədən müraciət edənlərin ünvanlarına səyyar seçki qutuları daşınıb. Lənkəranda 115 yaşlı seçici də öz evində namizədinə səs verib. Bəzi yaşlı və fiziki məhdudiyyətli insanlar səhhətləri ilə əlaqədar öz mənzillərindən çıxmadan səs veriblər. Seçki məntəqələrinin əməkdaşları müşahidəçilərin iştirakı ilə səyyar seçki qutularını ərizə ilə müraciət edən insanların ünvanlarını aparıblar. Öz mənzilindən çıxmadan səs vermək üçün müraciət edən şəxslərdən biri də Qarabağ müharibəsi iştirakçısı Fəxrəddin Qurbanovdur. 8 saylı Binəqədi seçki dairəsi, 4 saylı seçki məntəqəsinin əməkdaşları onun yaşadığı ünvana gəliblər. Elə həmin ünvanda 80 yaşlı nənə də səs verib. Qutunu evə gətirdilər seçkini, yəni ki, bizim bu mənim vəziyyətimi nəzərə alaraq evə gətirdilər qutunu və evdə səs verdi mənim özüm. Yəni, heç bir yerlə təzik yox olmadan, göstəriş göstərilmədən, heç bir yerlə təqdimat olmadan, yəni özüm öz rəyimdən istədiyim seçki deputata səs verdi mənim. Yoldaşımın səhhətinə görə biz evdə səs verdik. Rahat oldu, İstədiyimiz namizədə də səs verdik. Mən müraciət elədim, xahiş elədim ki, evə gəlin, gezə bilmirəm. Xəstəyəm, insultam, infarktam. Evə gəlin, evdə səs verim. Gəldilər. Gəldilər, səs verdim. Bakı ilə yanaşı bölgələrdə də daşınan seçki qutuları müraciət edən vətəndaşların ünvanına aparılıb. Lənkəranın ən yaşlı sakini, 115 yaşlı Səbiki Axundova da öz mənzilində səs verib. Onun adı 75 saylı Lənkəran Masallı Seçki Dairəsində qeydiyyata alınıb. 24 saylı Şirvan Seçki Məntəqəsinə 3 nəfər fiziki məhdudiyyəti vətəndaş da ərzi ilə müraciət edərək məntəqəyə gələ bilməyəcəklərini öz ərizələri ilə bildiriblər. Vətəndaşların müraciəti nəzərə alınaraq seçki qutuları və seçki bülletinləri evə aparılıb. Gedə bilmirdim, evə gəldilər, çəkiliş aparatılar, mən də ona verdim. Allah xeyrin versin, bizə yaxşı deputat olsun. Oğuz Qəbələ rayonları üzrə 117 nömrəli dairənin Bayan kəndindən olan 29 nömrəli məntəqəyə isə öz mənzilində səs vermək üçün ümumilikdə 45 nəfəri müraciət edib. Həmin vətəndaşların da seçki hüququ tam təmin edilib. Bəli, bugün yaşlı və fiziki məhdudiyyətli insanlar da səs vermədə iştirak etmək üçün məntəqələrə üst tutublar. Havanın kəskin dəyişməsi və fiziki məhdudiyyətləri onlara mane ola bilməyib. Həmin şəxslər səhər saatlarından etibarən məntəqələrə gələrək ən ali hüquqlarından biri olan səs vermədə iştirak ediblər.
Yaş və fiziki məhdudiyyətləri seçkidə iştirakçılarına mane ola bilmədi. Onlar da tam sağlam vətəndaşlar kimi seçki məntəqələrinə gəldilər və səs vermə hüquqlarından istifadə etdilər. Bakıda məntəqəyə gələrək səs verən bu ağsaqqalın nə az, nə çox düz 100 yaşı var. Havanın soyuq olmasına baxmayaraq, 20 saylı Nərmanov 2-ci seçki dairəsinin 31 saylı məntəqəsinə gələn Ənvər Seydəliyev öz namizədinə səs verib. Onun sözlərinə görə, ölkədə keçirilən bütün seçkilərdə həmişə fəal iştirak edib. Siz bütün seçkilərdə belə aktiv iştirak edirsiniz? Qanəsini. Səbail rayonunda 29 saylı dairə seçki komissiyasının 4 saylı seçki məntəqəsində səs verən bu seçicinin isə 84 yaşı var. 84 yaşım var, gəlmişəm, səs verib, həmişə mən gəlirəm səs verməyə. Yəni, havanın soyuq olması sizə mani olmur? Yox, mani olmur. 8 saylı Binəqədi seçki dairəsi 4 saylı seçki məntəqəsinə səs vermək üçün gələn bu qadın isə ağır avtoqəza keçirib. Birinci qrup əlil olan Ruxarə Zeynalova səs vermədə aktiv iştirak edənlərdəndir. Mən də istədim ki, gəlim, istədiyim namizədə səs verim. Yəni ki, evə də gələ bilərdi qutu, amma mən istədim ki, burada səs verim, iştirak edəyim, bəli. Bakı ilə yanaşı bölgələrdə də fiziki məhdudiyyətli insanlar səs vermə prosesində fəal iştirak ediblər. İsmayıl rayon sakini Bayram Mehdiyev birinci qrup əlil olmasına baxmayaraq məntəqəyə gələrək səs verib. Məntəqəyə gələrək istədiyim namizədə səs verdim. İnanıram ki, səs verdiyim namizəd seçsələrə bizi parlamentimizə yüksək səviyyədə təmsil edəcək. Hər kəsi səs verməyə dəvət edir. Bayram Mehdiyev deyir ki, o mütəmadi olaraq bütün seçkilərdə iştirak edir. Bugün səs vermədə iştirak edənlər arasında gənclər üstünlük təşkil edib, hətta ad günündə səs verməyə gələnlər də olub. 18 yaşı tamam olan gənclər ilk dəfə səs veriblər. Onlar həyatlarında ilk dəfədir ki, səs verdilər. Kimisi həyəcanlı, kimisi isə sevincli idi. 18 yaşı bu il tamam olanlar səs verməni böyük həvəslə gözlədiklərini bildirib. 18 yaşım var. İlk dəfədir buraya iştirak edirəm. İnşallah yəni bu partiya uğurlu olar. 18 yaşım var. İlk dəfədir səs verdim və çox həyəcanlı idim. Biraz qorxdum, yəni nəyisə səhv eləyərəm deyə. Şəxsi vəsiqəmi verdim, yaxınlaşdım və istədiyim namizədi seçdim. Xətai sakini Əfsanə Xeyrullayevanın isə bu gün ad günüdür. 18 yaşlı bu gənc də seçki məntəqəsinə üst tutanlardan biri idi. Bu gün həm də mənim 18 yaşım tamam olur və mən seçki hüququ qazanmışam. Məncə çox həyəcanlı bir hissdir. Buna görə çox şadam. Hər kəsə təşəkkür edirəm və bütün namizədlərə uğurlar arzulayıram. İstədiyiniz namizədə rahat, istədiyiniz şəkildə səs verə bildinizmi? Bəli, verə bildim. Nə hiss keçirsiniz ilk dəfə səs vermədə? Biraz həyəcanlıdır, amma məncə çox qürur verici bir hissdir. Bu, vətəndaşlıq hüququdur və hər kəs bunu yerinə yetirməlidir. Paytaxtla yanaşı, bölgələrdə də ilk dəfə seçkidə iştirak edənlər az deyildi. Mən ilk dəfə seçkilərdə iştirak edirəm. Bu, mənim üçün bir sevindirici haldır. Ümid edirəm ki, seçdiyimiz namizəd parlamentdə bizi yüksək səviyyədə təmsil edəcək. Bugün ilk dəfədir ki, seçkilərdə iştirak edirəm. Bu, çox sevindirici haldır mənim üçün. Və ümid edirəm ki, səs verdiyim namizəd bizim rayonumuzu layiqincə təmsil edəcək. Qeyd edək ki, bütün seçicilərə səs verəcəkləri məntəqənin yeri barədə əvvəlcədən bildirişlər göndərilib. Şirvan sakini toy gününü seçki gününə təyin edib. Cütlük məntəqəyə birlikdə gəlib, toy günü səs veriblər. Bəy və gəlinin səs verməsi maraqlı anlarla yadda qalıb, onlar seçki məntəqəsindən Şadlıq Sarayına yollanıblar. Bəy ilə gəlin parlament seçkilərində səs veriblər. Şirvan şəhər sakini Musa Eyyubov seçki günündə toy edib. Bəy ilə gəlin şadlıq evinə getməmişdən öncə seçki məntəqəsinə gələrək öz səs vermə hüquqlarından istifadə ediblər. Səs verməyə gələn cütlüyə müşahidəçilərdən biri şeir deyərək öz arzusunu çatdırıb. Ey gül həsrətindən saralan mənəm, qonub budağına xar belə olmaz. Alıbsan əlimdən bu yeni dünyanı, edibsən başıma dar belə olmaz. Eşk için yaradı bu həyat məni, yandırır qəlbimi görsə şad məni. Ya bir yolluq öldür, ya yaşat məni, ay zalim alası yar belə olmaz. Mən istəyirəm bəyimiz həmşə gəlimizə desin ki, sevmişəm, sevirəm, sevəcəyəm də.
Musa Eyyubov toy günlərinin daha yadda qalan olması üçün bu günü seçdiklərini bildirib. Bugünkü günü çox yadda qalan bir gün olduğu üçün toy günündən əlavə istədi yadda bir qalan gün olsun. Gəldi öz səsimizi verdik, real namizədimizi seçdik. İnşallah uğurlu olsun. İstərik ki, gəlsin, bəylə gəlin, səs versin öz namizədlərinə. Allah mübarək eləsin. Səs vermə hüquqlarından istifadə edən bəylə gəlin, alqışlarla toya yola salınıb. Xəzər xəbər sizinlədi. Şimal bölgəsinə güclü qar yağıb, yollar buz bağlayıb. Bəzi yerlərdə qarın qalınlığı 50-60 cm-dən çox olub. Güclü qar səbəbindən elektrik enerjisinin verilişində fasilə yaranıb, bəzi bölgələrdə nəqliyyatın hərəkəti çətinləşib. Səhər saatlarından başlayaraq mərkəzi Aran bölgəsinə isə ilk qar yağıb. Ötən gün axşam saatlarında şimal bölgəsinin bütün rayonlarında hava şəraiti kəskin dəyişib və qar yağmağa başlayıb. Şimal bölgəsində ən çox yağıntı Qubanın Xınalıq kəndində qeydə alınıb. Burada qarın hündürlüyü 43 cm-ə çatıb. Qubanın Qırız kəndində qarın hündürlüyü 40, Xaltanda 35, Xızının Altağac qəsəbəsində 36, Qubanın mərkəzində 11 cm olub. Qırız kəndində temperatur mənfi 15 dərəcəyədək enib. Baxdırdı da, hava dəyişib, neyin o? Daha da zürürüzü bərəkətdir. Qarın yağması bəli çox sevindiricidir, çünki biz qışı Qubanda qarsız təsəvvür eləyə bilmirdik. Şəkidə də havanın temperaturu 15 dərəcədən çox aşağı düşüb. Axşam saatlarından yağmağa başlayan qar bəzi yerlərdə 50-60 cm-dən çox olub ki, bu da bir sıra çətinliklər yaradıb. Şəhərin bəzi yerlərində elektrik təchizatında fasilələr olub. Axşamdan da bəri güclü qar yağır. Axşamdan işıqlarımız da yanmır, səhərə kimi işıqlarımız da yanmır. Xüsusilə qar daha çox Başgöynü, Şin, Cunut, Başşabalıd, Oraban, Başküngüt, digər dağətəyi kəndlərdə müşahidə olunub. Yarım metr qar var aşağısı. İsmaillıda da axşam saatlarından qar yağmağa başlayıb. Burada qarın hündürlüyü 45-50 cm-ə çatıb. Qarlı hava Muğanlı İsmaillı dolaylarında bir sıra çətinliklər də yaradıb. Bir saata getdiyimiz yolu 2 saatdir, 2 saat yarımdır cücbəli ilə gəlirik. Çox acınacaqlı vəziyyət var. Onlarda vəziyyət nə yetədir? Çox pis, çox pis. Həddən artıq. Çox düşmə çətindir. Çox, çox həddən artıq. Yəni ki, ehtiyatsız şofer, xam şofer oranı geyib gələ bilməz. Şamaxıya getmək istəyirdik. Prost təkərlər biraz larım. Yaxşı deyildi, yəni getmək olmur. Geri qayıdırsınız? Bəli, geri qayıdırıq. Bugün səhər saatlarından başlayaraq mərkəzi Aran bölgəsinə də iç qar yağıb. Kəndlərdə qarın hündürlüyü 10-12 cm təşkil etsə də, rayon mərkəzində 5-6 cm olub. Səhər saatlarından qar yağan rayonlarda hərəkətin təmin edilməsi üçün yollardakı qar təmizlənib. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev belə havada sürücülərə diqqətli olmağı tövsiyə edib. Fürsətdən istifadə edib həmin ərazidə yaşayan şəxslərdən xahiş edirik ki, mövsümü qış şinləri ilə təchiz olunmayan avtomobillərdən bu günlərdə mümkün qədər az istifadə etsinlər. Bu arada yol polisi postlarda şimal bölgəsinə səfər edən sürücüləri saxladıb, onlara maksimum dərəcədə ara məsafəsinə və sürət həddinə diqqət etməyi tapşırıblar. Hörmətli tamaşaçılar, bu saatda təqdim edəcəklərimizdən bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Saat 23:00-da ən son xəbərlərlə yenidən.